Hüseynim vay, Hüseynim vay. Hüseynim vay, şehidim vay. Yaralı neşi soymazlar. Məcər bu qomi doymazlar. İmami qəbrə qoymazlar. Yaraların axar qanı. Edər günahri meydanı. Maşallah. Bacun ısın başun hani. Gəzür sən eşki çürində. Anam Zəhra huzurində. Başun xuni tənurində. Yaralı can verən qardaş. Sənə qurban Həsən qardaş. Atam qurban, anam qurban. Atam qurban, anam qurban. Ləbət can xəncər altında. Münacat eyləyən qardaş. Nəsarani rəhi həqqə. Hidayət eyləyən qardaş. Hidayət eyləyən qardaş. Əzadari ləzəb varə. Şəfaət eyləyən qardaş. Şəfaət eyləyən qardaş. Gönlə deyəcəklər bu. Adua qurban. Qəbri və qurban. Məşq və qurban. Qeyrətün qurban. Zəqqayı hərə. Dəryayı kərə. Qolları gələ. Qollu və qurban. Qəbri və qurban. Dəxili. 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 Ya Zəhra. Ya Zeynəb. Ya Abbas. Ya Abbas. اه به به عاشقان ابوالفضل رقیه عاشقان مهدی به به به